heç vaxt özündən yüksəkdə duranları kölgədə qoyma, onları olduqlarından daha dəyərli olduqlarına inandır. Dostlara hədsiz inanma, düşmənlərdən istifadə etməyi bacar. Fikir və planlarını heç vaxt heç kəsə bildirmə. Həmişə ehtiyac olduğundan daha az danış, danışanda da elə et ki, dediklərinin çox anlaşılmaz olsun. Ad sanından çox şey asılır, onu həyatın bahasına olsa da qoru. Kütlə içində itib batma, həmişə diqqət mərkəzində ol. Başqalarını sənə işləməyə məcbur et və başqalarının əməyindən bəhrələn. İnsanları ilk növbədə düşmənlərin özünə yaxınlaşdır. Qələbəyə sözdə yox, işdə nail ol. Bəxti gətirməyən insanlardan uzaq dur, onlar infeksiya kimi yoluxdurucu olur. İnsanları səndən asılı vəziyyətə sal. Qurbanınızı silahsız buraxmaq üçün alicənab və düzgün seçimlər edin. Kömək istəyərkən insanların çıxarlarına görə təşəkkür edin, mərhəmət və minnətdarlıqlarına görə yox. Dost kimi tanının, casus kimi işləyin. Düşməninizi tamamilə əzin, hörmət və şərəfinizi yüksəltmək üçün yoxluqdan istifadə edin. Hər şey hava kimi gözlənilməzdir fikri ilə ətrafdakılara şübhə altında baxın. Müdafiə olunmaq üçün qalalar tikməyin, ayrı düşmən təhlükəlidir. İşinizin kimlə əlaqəli olduğunu bilin, başqalarını təhqir etməyin. Heç kəsə inanmayın. Sadəlövdən faydalanmaq üçün sadəlöv roluna girin. Təslim olmaq taktikasından istifadə edin, zəifliyi gücə çevirin. Gücünüzü birləşdirin, yaxşı polis roluna girin. Özünüzü yenidən yaradın. Əllərinizi təmiz tutun, kirlətməyin. Başqalarının sizə qulaq asması üçün onların inanmaq ehtiyacından istifadə edin. Cəsarətli olun. Uğurlarınızı böyük olmayan zəhmət hesabına başa gəlmiş kimi təqdim edin. Fikirlərini idarə edin. Siz dağıtdığınız kartlarla oynasınlar. İnsanların fikirləri ilə oynayın. Hər kəsin zəif nöqtəsini kəşf edin. Özünüzə diqqət ayırın. Kral kimi qarşılanmaq üçün kral kimi hərəkət edin. Hər şeyi vaxtında edin, sahib olmadıqlarınızı dəyərsiz görün, bu ən yaxşı intiqamdır. İnsanların diqqətini özünüzə yönəldin, özünüz kimi fikirləşin, başqaları kimi hərəkət edin. Balıq tutmaq üçün suları qarışdırın, havayı yeməklərə fikir verməyin. Böyük insanların ayaqqabılarını geyinməyin, çobanı vurun, qoyunlar səpələnəcək. Başqalarının ürəkləri və beyinləri üzərində işləyin. Əllərini və qollarını bağlayın, güclü oyunu oynayın, düşmənin etdiklərini etsən, strategiyanı başa düşməyəcək. Dəyişikliklərin lazım olduğunu yaddan çıxarmayın, amma böyük dəyişikliklərdən çəkinin. Heç vaxt ideal görünməyin, hədəflərinizdən yüksəyə çıxmayın, nə vaxt dayanmaq lazım olduğunu bilin və ən əsas, dəyişin. Son olaraq isə bunu demək istəyirəm ki, Azərbaycan və ümumi dünya haqqında maarifləndirici videoları hazırlayıb tam yaxşı bir şəkildə sizə çatdırmağa çalışan biz bilinən görməzlər komandasına dəstək olmaq üçün videonu bəyənib paylaşın və öz fikirlərinizi şərhlərə əlavə edin. Sağ olun.